Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala rasulina Muhammed ve ala alihi ve ezvacihi ve zürriyatihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Evvela Allah Azze ve Celle'ye dua edirem ki Yüce Allah ibadetlerimizi kabul etsin ve bu Ramazan ayıyla bizi faydalandırsın. Ve sonra ilk önce öz nefsime ve sonra da size Allah Azze ve Celle'ye karşı təqvalı olmağa çağırıram. Ve bu nəsihət Peygamber sallallahu aleyhi ve sellemin her bir vəzində, xütbəsində müsəlmanlara etdiyi tövsiyəsidir. Ve her bir xeyrin əsasıdır. Ve Allah katında kulun dəyəri də bununla ölçülür. Yəni təqva ilə. Ve sonra nəsihətimi Yüce Allah'ın bu ayəsi ilə başlayıram. Allah Azze ve Celle buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət etmələri üçün xəlq etdim. Və bu ayə bizə göstərir ki, həyatın qayəsi Allah Azza və Kəlləyə qulluqdur. Allah Azza və Kəlləyə ibadətdir. Və ibadət dar məfhum deyil, ibadət geniş məfhumdur. Və tək namazdan ibarət deyil. İbadət ismun cəmi'un limə yuhibbuhullahu və yardahu minəl əqvali vəl əfxal. Allah Azza və Kəllənin söz və əməllərdən sevib razı qaldığı hər şey. Daxilən və zahirən. O əməllər və o sözlər ki, bizi Allah Azza və Kəllənin rızasına və sevgisinə aparır, o əməllər və o sözlər hamısı ibadətdir. Və bu mənada ibadət geniş məfhumdur. Və ibadətin də növləri var. Və elə ibadətlər var ki, o mal ilə edilir. Yəni mal ilə edilən ibadət. Yəni insan öz malı ilə Allah Azza və Kəllə yaxınlaşır. Məsələn, zəkat. Zəkat mali ibadətdir. Və ya qurban kəsmə, və ya sədəqə vermə və s. və ilə. O ibadətin birinci növüdür. Mal ilə edilən ibadət. Və sonra elə ibadət növ var ki, o bədən ilə edilir. Və insan öz bədəni ilə Allah Azza və Kəllənin razılığını qazanmağa çalışır. Və o ibadətlərin başı namazdır. Və həmçinin bədən ilə edilən ibadətlərdən biri orucdur. Və insan öz bədəni ilə oruc tutaraq Allah Azza və Kəllə ibadət edir. Və sonra burada bəzi ibadət növləri var, hansı ki orada mal və bədən müştərəkdir. Məsələn, həcc ibadəti kimi. Bu həm malı ibadətdir, həm də ki bədən ilə edilən ibadət. Və ya cihad. Cihad ibadətində də həm bədən, həm də mal rol oynayır. Və necə qeyd elədir? Bədən ilə edilən ibadətlərdən biri orucdur, hansı ki bu mübarək ayı, mübarək aya xas ibadətdir. Və oruc lüğəvi cəhətdən, yəni insanın özünü tutması, saxlaması deməkdir. Şəhri cəhətdən isə imsaqdan ta məğribəcə, yəni gün batanaca insanın özünü cinsi əlaqədən, yeməkdən, içməkdən qoruması və uzaq saxlamasıdır. Və necə ki Allah Azza və Kəllə Quran-ı Kərimdə buyurur: Yə əyyuhəl-ləzînə əmənu kutibə aleykumus-siyam kəmə kutibə aləl-ləzînə min qablikum ləalləkum tətəqun. Ey iman edənlər! Oruc sizə əmr edildi, necə ki sizdən qabaqkilərə əmr edilmişdi. Bəlkə təqvalı olasınız. Və bu ayı göstərir ki,
bizden evvelki ümmetlerde de oruç olup, yani Yahudiler, Nesraniler, Hristiyanlar ve hatta gayri milletlerde oruç olup, bu ibadet olup. Çünkü Allah Azze ve Celle buyurur ki, ey iman edenler, size oruç emredildi, necə ki sizden qabaqçılara emredilmişti. Ama ola bilər ki, onlarda olan orucun qaydaları veya vaxtı fərqli idi. Ama oruç var idi. Necə ki İbn-i Kəsir rahmehullah təfsirində gətirir sahabə Muaz ibn-i Cəbəldən, həmçinin İbn-i Məsuddan və İbn-i Abbasdan radiyallahu anhum ki əvvəlki ümmətlərdə xüsusən də Nuh aleyhissalamdan ta ki bu ümmətəcə Ramazan orucu fərz edilənəcə hər bir ümmətə əmr edilmişdi ki hər aydan 3 gün oruc tutsunlar ta Nuh aleyhissalamdan Muhammed sallallahu aleyhi ve sellemə cə. Hər ümmətdə bu oruc var idi, hər ayda 3 gün oruc tutmaq və bu İslamın ilkin çağlarında da var idi. Hələ Ramazan orucu əmr edilməmişdən qabaq müsəlmanlar iki cür oruç tuturdular. İki cür oruç tuturdular. Onlardan birincisi hər ayda 3 gün oruç tutmaları, ikincisi də Aşura günü tutulan oruç. Yəni Məhərrəm ayının 10-u. O zaman ki Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə gəldi və Mədinədə də Yahudilər məskən salmışdılar. Yahudilər yaşayırdılar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gördü ki Yahudilər Məhərrəm ayının 10-u oruç tuturlar. Və dedi ki şübhəsiz ki biz Musaya onlardan daha yaxınıq. Çünki Aşura günündə, yəni Muharrem ayının 10-unda Allah Azze ve Celle Fir'onu və onun əhlini məhv eləmişdi və Musaya və onun əhlinə kömək eləmişdi. Və bu səbəbdən Yahudilər oruç tuturdular həmin gündə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, biz Musaya onlardan daha yaxınıq. Və əmrləyir və müsəlmanlar Aşura günündə oruç tuturlar. Yəni hər aydan 3 gün və bir də ildə bir dəfə Muharramın 10-u, 9-u 10-u və ya 10-u 11-i və ya 9, 10, 11. Ta ki Ramazan orucu əmr edilənəcək. Ramazan orucu əmr edilənəcək Aşura gününün orucu fərz idi. O zaman ki Ramazan orucu əmr edildi, Aşura gününün orucu oldu müstəhəb. Yəni fərzlikdən çıxdı. Və sonra Allah Azze ve Celle Mədinədə artıq orucu, yəni söhbət gedir Ramazan orucundan müsəlmanlara fərz edir. Və bayaqları dediyim ayədə Kutibə aleykum siyyə kəmə kutibə aləlləzinə min qablikum ləalləkum təttəqun. Yəni Allah sizdən əvvəlkiləri orucu əmr etdiyi kimi sizə də əmr edir. Bəlkə tətbalı olasınız. Və ümumiyyətlə oruc ibadətinin 4 növü var. Bir var Ramazan orucu, fərz olan orucdur. Bu orucun əsasıdır və birinci növüdür. Ya 29 gün olur, ya da 30 gün. Bu aydan asılıdır. İkinci növ oruc kəffarı olan oruclardır. Yəni bir insan Ramazan ayında cinsi əlaqə ilə orucu pozsa, onun boynuna kəffarı oruc düşür. O da 60 gün dalbadal oruc tutmaq. Bu da orucun ikinci növüdür. Və üçüncü növ oruc nəzir orucudur. Yəni insan nəzir edir ki, 10 gün Allah üçün oruc tutacaq. Və nəzir o deməkdir ki, sənin boynunda vacib olmayan bir şeyi özün öz üzərinə vacib eləməyin. Bu üçüncü növ orucdur və dördüncü növ oruc da könüllü olan oruclardır. Yəni insan
ne Ramazan aydı, ne kefare olan oruçtu, ne nezir dediği oruçtu, fakat könüllü olan oruçlardı, müstehab olan oruçlardı. Mesela birinci gün, dördüncü gün tutulan oruçlar, her aydan üç gün ve aşura günü, şevvalın altı günü vs. Bu da orucun dördüncü növüdür. Ve ümumiyyətlə oruc, yani Ramazan ayının girmesi, təzə ayın, yani hilalın görülməsi ilə təsbit edilir. Ve bu məsələdə də, çünki Allah Azze ve Celle Quran-ı Kerimdə buyurur ki, sizlərdən kim onu, yani ayı görsə, oruç tutsun. Ve bu məsələdə də alimlərin bir neçə rəyi var. Və bəzi alimlər o rəydədilər ki, əgər bir ölkədə, bir bəldədə, bir məkanda təzə ay, hilal görünübsə, bu kifayətdir. Və hər kəs ora tabi olmalı və orucuna başlamalıdır. Və bir qisim alimlər isə o rəydədilər ki, hər məkan üçün ayın görülməsi müxtəlif ola bilər. Və necə ki, İmam Şafi rəhməhullah bu rəydədir. Və xülasə, əsas olan, yəni məqsəd budur ki, Ramazan orucu hilalın, yəni təzə ayın görülməsi ilə təsbit edilir. Və ümumiyyətlə, yəni bu aya baxanda və insan bu ayı yaşayanda açıq aydın görür ki, heç bir ayda görmədiyi bərəkəti və rəhməti bu ayda hiss edir. Və bu ayı başqa aylardan seçən xüsusiyyətlər var. Və mən istərdim bu xüsusiyyətlərdən bəzilərini qeyd edeyim. Onlardan birincisi, bu ay insana kömək edir ki, insan təqva sifətinə nail olsun. Və dəlil, bayaqları zikrilədim ayə. Uca Allah buyurur ki, ey iman edənlər, sizdən əvvəlkiləri oruz fərz edildiyi kimi sizə də fərz edildi. Ləalləkun təttəqun. Bəlkə təqvalı olasınız. Bu ayə dəlildir ki, bu ibadətdən məqsəd təqva sifətinə nail olmaqdır. Bu birinci faydadır. Həmçinin bu ibadət sənə səbri aşılıyor. Səbri öyrənir. Həmçinin bu ibadət miskinlərin və kasıbların halını sənə xatırladır. Çünki elə insanlar var, ümumiyyətlə aclıq nədir bilmirlər. Təbii ki, bu cür insan ac olan kasıbların və miskinlərin halını dərkləyə bilməz. O vaxt ki, o oruç tutur, onda bunu dərk edir. Və bu da Ramazanda olan faydalardandır. Həmçinin insanın ixlaslı olmasına da kömək edir oruc. Və xüsusən də bu məsələ oruc ibadətinə xasdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Abu Hüreyrənin rəvayət elədiyi hədisdə buyurur ki, Allah Azza ve Celle buyurdu. Yəni bu hədis qudsi hədisdir. Qudsi hədis, yəni hədisin mənası Allahdandır. Amma onu nəql edən peyğəmbərdir. Yəni hədisin mənası Allahdandır, amma ləfsi peyğəmbər sallallahu əleyhi və səlləm. Allah Azze ve Celle buyurur ki, Kullu amel ibn Adem'e leh illa siyam. Adem evladının her bir əməli onun üçündür, yalnız oruzdan başqa. Fe innehu li ve ana uczi bi. O, yani oruç mənim üçündür ve onun əcrini mən verəcəm. Yaxşı sual. Məgər namaz Allah üçün deyil,
ve başka ibadetler. Məhz Peygamber sallallahu aleyhi ve sellemin bu hədisi ona dəlalət edir ki, orucda olan ixlas başka ibadetlerde olmur. Səbəb? Çünkü her bir ibadetin zahiri halı var. Mesela insan namaz kılır, zahirən başkası onu görür. Bu neyse oxuyur, ruku eləyir, səcdə eləyir. Mesela insan gedir həccə, bunun zahiri halı var. Həcdən qayıdır, hamı bilir ki, bu həccə getdi və həcdən gəldi. Və mesela insan sədəqə verir, zəkat verir, hamı bunu görür. Mesela deyir ki, insan nə cömərtdir. Mesela kimsə qurban kəsir, bu əti paylayır, insanlar ona təşəkkürləyir və s. Hər bir ibadətin zahiri halı var. Yəni, hər bir ibadət qıraqdan, kənardan görünür və müşahidə edilir orucdan başqa. Məsələn, sən oruc tutmuşsan və küçədə gəzirsən. Hə? Sənin tutduğun oruc qıraqdan müşahidə edilə bilir ya, edilə bilmir. Müşahidə edilə bilmir. Ona görə riya göstəriş yoxdur. Ehtimalı demək olar yoxdur. Həm də başqa ibadətlərdə, məsələn, insan həccə gedir, gəlir, insanlar buna deyir, bu həccidir. İnsan qurban kəsir, ətini paylayır, insanlar buna təşəkkürləyir. Məsələn, insan zəkat çıxarır, insanlar deyir ki, bu cömərtdir. Amma orucda deyiləsi bir şey yoxdur. İnsan az qalır. Belə deyim də, qıraqdan tərifləniləcək bir şey yoxdur. Ona görə oruc ibadəti, oruc ibadətində, yəni, oruc demək olar ki, ixlasdan ibarətdir. Yəni, ixlas bu ibadətə xasdır və bu ibadətdə riya ehtimalı çox azdır. Ona görə Allah Azzə və Cəllə Peyğəmbər sallallahu aleyhi və səlləmin dili ilə buyurur ki, Adəm övladının hər bir əməli onun üçündür, orucdan başqa. Oruc mənə məxsusdur və mən onun əzrini verəcəm. Və hədisin davamında Allah Rasulü buyurur ki, وَسِيَمُ جُنَّ Oruc bir qalxandır. Oruc bir qoruyandır. فَإِذَا كَانَ يَوْمُ سَوْمَ أَحَدِكُمْ فَلَا يَرْفُثْ وَلَا يَسْخَبْ Sizlərdən biri oruc tutsa, oruclu olduğu gün şəhvətə təhrik edəcək şeylər deməsin. Və sonra وَلَا يَسْخَبْ Yəni, davadalaş eləməsin, səsini qaldırmasın, mübahisə eləməsin və s. فَاِنْ سَبَّهُ أَحَدٌ اَوْ قَاتَلَهُ فَالْيَقُلْ اِنِّي سَائِمٌ Kim onu söysə və onunla vuruşsa, ona desin ki, mən orucluyam. وَالَّذِي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ لُخُلُوفُ فَمِ السَّائِمِ اَطْيَبُ عِنْدَ اللّٰهِ مِنْ رِيحِ الْمِسْكِ Muhammed'in nəfsi əlində olana, yəni Allah'a and olsun ki, oruç tutanın ağız qoxusu Allah qatında misk iyindən də daha yaxşıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin davamında buyurur ki, oruç tutanın iki dənə sevinci var. Bir, iftar açdığı vaxt iftarına görə sevinci və bir də ki, qiyamət günü Rəbbinə qovuşacağı vaxt tutduğu orucuna görə olan sevinci. Və bu hədisin başqa ləfsində gəlir ki, Allah Azza ve Celle buyurur, يَتْرُكُ تَعَامُهُ يَتْرُكُ تَعَامَهُ وَشَرَابَهُ وَشَهْوَتَهُ مِنْ أَجْلِ Allah Azza ve Celle buyurur ki, qulum şəhvəti, yeməyi və içməyi mənim üçün tərk edir. Və onun orucu mənə xasdır. Və həqiqətən də baxanda, yəni bu ibadət ümumiyyətlə Ramazan ayı böyük məktəbdir. Xüsusən də insanın özünü tərbiyələndirməsi üçün. Məsələn, bir insan bir anlıq fikirləşsə ki, insan bu ayda Allah Azza və Cəllənin insana halal etdiyi şeyləri Allah üçün tərk edir. Onda haramları tərk etmək necə? Yəni, insan bu ayda ona halal olan yeməyi, ona halal olan içməyi, ona halal olan şəhvəti, yəni halal olanı bu ayda tərk edə bilirsə, bu əzmi özündə hiss edirsə, deməli, başqa aylarda haram olanı tərk etmək necə? Yəni, gör, Ramazan sənə necə dərs verir? Yəni, Ramazan sənə bu ay
Allah'ın izniyle oruçluk sana öğretir ki sen hatta Allah için halal olanı terk edebilirsin. Haram olanı necə? Yani insan bir anlık bunu düşünse Ramazanın necə büyük ders olduğunu dərk edir. Həmçinin orucun faydalarından birisi de necə hədisdə geldi ki siyamu cündə oruc bir qalxandır, bir qoruyucudur. Və səbəblərdən biri orucun insanın şəhvani hislərinə mane olmasıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem gənclərə nəsiyyətində buyurur ki gücü çatan, imkanı çatan evlənsin. Gücü çatmayan oruc tutsun. Niyə? Çünki əs-siyamu cündə. Çünki oruc qalxandır, qoruyandır. Çünki insanın şəhvətinin belə deyək, özül maddəsi mənidir. Və onu təşkil edən əsas da nədir? Yemək və içmək. Sən oruc tutmaqla istər-istəməz o şəhvətin qabağını alırsan. Və ona qura Peyğəmbər sallallahu aleyhi və səlləm də hələlik evlənməyə gücü çatmayan gənclərə daima oruç tutmağı nəsiyyət edirdi. Və necə Şeyx Əlbəni rəhməhullah buyurur, bu deyir nəbəvi tibdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin tibbindəndir gənclərə nəsiyyət elədiyi. Həmçinin bu ayrım faydalarından insanın sağlamlığıdır. Bu da Allah Azze ve Celle rəhmətindəndir. Bunu bütün həkimlər də təsdiqləyirlər. Yəni, oruc kimi insanın bədəninə, sihhətinə faydalı olan başqa bir şey yoxdur. Və bu da öz-özlüyündə nemətdir. Həmçinin bu ayın faydalarından biri, bu ayın rəhmət ayı olmasının səbəblərindən biri cəmaatçılıqdır. Və bu ay insanları topluyor. Məsələn, bugün biz bir yerdəyik. Səbəb bu ibadətdir. Yəni, bu ibadət bugün bizi bir araya topluyor. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Əl-cəmaatu rəhmə vəl-firqatu əzəb. Cəmaat rəhmətdir, təfriqəçilik, ayrılıq isə əzab. Və o cümlədən, istər iftar süfrələrində, istər namazlarda, gecə ibadətlərində müsəlmanlar bir araya gəlir. Hətta ola bilər aylarla görmədiyi qardaşlarını görür. Və bu ayın rəhmət ayı olmasının səbəblərindəndir. Həmçinin bu aya xas olan ibadətlərdən birisi də gecə ibadətidir. Necə ki buna taravih namazı deyilir. Ümumiyyətlə bilmək lazımdır ki, taravih namazı elə gecə ibadətidir. Yəni, bəzi qardaşlar elə zənn edir ki, məsələn, qiyam-ül-leyl ayrı bir namazdır, təhəccüd ayrı bir namazdır, tutaq ki, taravih ayrı bir namazdır. Yox, əslində, qiyam-ül-leyl, təhəccüd, taravih, vitir, hamısı eyni namazdır. Fəqət, vaxtlarına görə namazın adları dəyişir. Çünki adətən namazın adları namazın vaxtlarından götürülür. Niyə görə deyilir ki, fəcr namazı? Çünki fəcr vaxtı qılınır, sübh çağı qılınır. Niyə görə deyilir ki, məğrib namazı? Çünki günəş batır, məğrib, ona görə deyilir ki, salatul məğrib. Məsələn, niyə görə deyilir ki, salatul duha? Duha namazı, duha yəni durulan səhərə deyirlər. Yəni, o namazın vaxtından götürülüb o namazın adı. Ona görə əgər sən tutaq ki, namazı, məsələn, işə namazını qılmısan saat, misal üçün, saat 9-da. Amma yatırsan saat 10-da. İşədən sonra gecə namazını, məsələn, vitri qılsan, bu qiyam-ül leyl olur. Amma biraz gecikdirib, biraz gecə qılsan, bu olur qiyam-ül leyl. Yəni, gecə namazı. Əgər yatıb, sonra dursan, bunun adı olur təhəccüd. Sən bunu Ramazanın içində qılsan, bu olur təravih. Belə də ümumən adı vitirdir. Niyə? Çünki istəyirsən sən təravih qıl. İstəyirsən qiyam-ül leyl, istəyirsən təhəccüd. Nə edirsə elə, namazın axırını nə ilə bitirirsən? Tək rükətlə.
Ona göre bunların hamısı nedir? Vitirdir. Yani sonunu vitir ile tamamlayırsan. Ve teravih de istirahat sözünden götürülür. Peygamber sallallahu aleyhi ve sellem'in zamanında 4 rükətdən bir fasilə verildiğine göre, istirahat edildiğine göre bu namaza deyilib ki salatu teravih, yani istirahat. Teravih sözü istirahat kelimesinden götürülür. Ve rükətlerinin sayı da 11 rükətdir ve sayı olan da budur. Çünkü Peygamber sallallahu aleyhi ve sellemle sayı senedle varid olan yalnız budur. Necə ki Buhari, anamız Ayşe'den radiyallahu anhadan rivayet edir ki Peygamber sallallahu aleyhi ve sellem ne Ramazanın içinde ne de Ramazanın çölünde 11 rükətdən artık namaz kılmaz. Ne Ramazanın içinde ne de Ramazanın çölünde. Ona göre sünnete muvafiq olan da elə budur. Ve sonra bu aya xas olan ibadetlerden biri Kur'an-ı Kerim'in tilavetidir. Çünkü Cebrail aleyhisselam her Ramazan'da Peygamber sallallahu aleyhi ve selleme Kur'an'ı okutturardı. Ve bu da Müslümanlarda ta seleflerden, yani sahabe ve tabi'inlerden bu yana adet olarak, sünnet olarak kalıp ki Ramazan'da Müslümanlar Kur'an kıraayetine hususuyla önem verirler. O kardeşler ki, mesela Kur'an okuyabilmirlər, çalışsınlar bu aydan faydalansınlar. O kardeşler ki, okuyabilirlər, təcvidi bilmirlər, çalışsınlar öz qiraətlərini düzəlsinlər. O kardeşler ki, təcvidi bilirlər, gözəl Kur'an okuyurlar, bu qiraət, ayda Kur'an qiraətini çoxalsınlar, həmçinin bazardıqları qədər əzbərlədikləri surələrin sayını artırsınlar. Və bu aya xas xüsusiyyətlərdən birisi də Qədir gecəsidir. Hansı ki Allah Azza ve Celle'nin bəyanıyla 1000 aydan daha xeyirli bir gecədir. Və 1000 ayda təxmini 84 ilə yaxın bir müddətdir. Və bu da Allah Azza ve Celle'nin bu ümmətə rəhmətidir. Çünki bizdən əvvəlki ümmətlər çox yaşayırdılar. Elə ümmətlər vardı ki 1000 il yaşayırdı. Necə Allah Azza ve Celle Nuh Aleyhisselam barəsində buyuranda Elf sənətin illə 50 am 1000 ildən 50 il az 950 il. O vaxtı ümmətlər bu cür uzun ömürlü idilər. Ona göre onlar çox ibadət edirdilər. Və Allah Azza ve Celle bu ümməti əvvəlki ümmətlərdən geri salmasın deyə onlara bu cür nimət bəxş edir. Sən təsəvvürlə ki 10 dənə Qədir gecəsi 800 ildən artıq eləyir. Əgər bir Qədir gecəsi 83 il eləyirsə, 10 Qədir gecəsi 800 ildən artıq eləyir. Və bu bir fürsətdir və neymətdir. Və gərək müsəlman bu cür fürsətlərdən istifadə eləsin və ümumiyyətlə söhbəti çox uzatmaq istəmirəm. Ola bilsin kimlərinsə sualı var. Ve dua edirəm ki Allah Azze ve Celle günahlarımızı bağışlasın ve bizi sırat-ı müstakim üzerinde sabit eləsin. Ve kimin kardeşlerin, kiminsə nəsə maraqlandıran sual varsa, eğer biliriksə inşallah cavablandırır. İhlasla.com saytı tarafından təqdim olundu.